çempionatın hazırki lideri Zirəyə məğlub oldu. Rossi fərqlənmişlərini görüşdü, amma son dəqiqələrdə Şamaxı 2 gol buraxdı və məğlub oldu. 6-cı turun Şamaxı Araz Naxçıvan qarşılaşması start götürür. Rüfət hazırlaşır, topu qaldırır, başla zərbə alınacaqmı? Rossi və gol! Kerim Rossi yenə də gol vurdu. Təkrara bir daha baxaq. Burada qarşılıqlıq yarandı. Cristiano Avram ilk epizodda çox çətin vəziyyət olsa da Cesar Henrique'nin fərqləməyinə imkan vermədi. Baxırıq bu təkrardan. Cristiano Avram gol xəbərini, gol qərarını gözləyir Şamaxının azarkeşləri, amma Araz Naxçıvanın futbolçusunun reaksiyasını belə anladım ki, gol qeydə alınmır, oyundan kənar vəziyyət qeydə alınır. Bir daha baxaq. Bəli, ilk ötürmə anında dediyim kimi, bax burada Cesar Henrique ötürmə edildi. Başla zərbə və gol! Bu dəfə Kerim Rossi olmasa da, amma Şamaxı hər halda istəyinə nail olur. 1-0 Şamaxı öndədir. Çox yaxşı başlamışdı. Və bu gol geç tez yəqin ki vurulmalıydı. Topa toxunan olmadı və Rüfət Abbasov. Baxaq, bəli toxunan olmadı. Və fürsət yaranan kimi gol epizodunda göstəririk sizə dəyərli tamaşaçılar. Cesar Henrique. Uzun ötürmə, Kerim Rossi. Zərbə vurmadı. Yalnız indi zərbəni vurur və Cristiano Avram. Kerim Rossi deyəsən gol vurmadan. Bu təkrara baxırıq. Yerinə yetirilir. Şamaxının hər standart vəziyyəti təhlükəli alınır. Daha bir zərbə Cristiano Avram. Araz Naxçıvan bu dəqiqələrdə bu zərbənin də təkrarına baxırıq. Oruc zərbə vurmuşdu və Cristiano Avram. Msanga ilə oynuyor. Alfons Msanga'nın zərbəsi Cristiano Avram. İrfan mərkəzlə oynamaq olar. Orada iki futbolçu var. Araz Naxçıvanda Coşqunla da oynamaq olardı. Bolinin zərbəsi Ricardo. Daha bir zərbə. Top qapı tirinə deyil. Ricardo Fernandes təkrara baxırıq. Ötürmə yaxşı alındı. Bolinin zərbəsi əslində Nuno'ya topu qaytarmaq olardı. Vandersondan uzun ötürmə Felipe istiqamətində. Felipe bu dəfə yaxşı oynadı. Daha bir fürsət. Zərbə verilir. Dirək. Charles Boli və gol! Charles Boli. Buna görə saxlamışdı. Golun təkrarına baxırıq. Burada zərbə çox yaxşı alınmışdı əslində Cohen'dən. Onun zərbəsindən sonra top qapı dirəyinə dəydi. Topu elə yerə vurdu ki, artıq Ricardo Fernandes uzanaraq topu çıxara bilmədi. Top dirəyə dəydikdən sonra Bolinin önünə qayıtdı və Charles Boli Felipe. Çox sərt toqquşma oldu. Felipe Santos sola baxa bilər. Ürfanın zərbəsi Ricardo. Baxırıq təkrara. Burada sərt toqquşmadan sonra Felipe Santos topa yələndi və vaxtında topu Ürfanı ötürdü. Ürfan əslində düz etdi orada topu təkrar ötürməməklə. Çünki ötürmə olsaydı Ülvi hakimdədir və Rəşad Əhmədov elə bu andaca oyunu başa vurdu. Misli Premier Liqasında 6-cı turun Şamaxı Araz Naxçıvan qarşılaşması 1-1 hesablı bərabərliklə bitir.